Gülüstan xanım, həmişə sualları ata hazırlayırdı. İndi yəqin ki, efirlərimizə baxmışsınız, bilirsiniz, sualları mən hazırlayıram. Gülüstan xanım, diqqətsizlik bir Gülüstanı quraqlığa çevirə bilər? Əlbəttə. Həm məşhur sənətkar, həm ailə canlı ana, həm də nənəsiz. Üçünü bir ömrə sığdırmaq asandır, yoxsa çətin? Hələ nəticələr də sığdırmaq olar. Dost dediklərinizdən daha çox zərbə almışsınız, yoxsa sadiqlik görmüşsünüz? Zərbə almışam. Kimlərdən zərbə almışsınız? Adını deyə bilmərəm, amma kifayət qədərdilər. Çoxdular? Çoxdular. Gülüstan dedikdə çoxlu güllər olan yer təsəvvür edilir. Bəli. Amma siz tənhasız. Bu necə olur? Onların hamısını mən özümdə birləşdirə bilmişəm, ona görə tənhayım. Gülüstan xanım tək qalanda hansı xatirələr gözünün önünə film kimi gəlir? İnanırsınız, bu yaradıcılıq işi o qədərdir ki, təki də elə arzulayıram ki, belə olsun, heç düşünməyə belə zamanımız yoxdur. Ki, sabah hansı efirə hansı paltarı geyinəcəyik, yəni işlər o qədərdir ki, heç düşünməyə vaxt olmur. Amma mən tənhalığı çox sevirəm, yəni tənha qalmaq, özümlə qalmağı. Çox sevirəm və tənha, tək başına tanımadığım bir ölkədə gəzməyi çox istəyərdim, yəni arzulayıram və imkan düşən kimi bunu edirəm. İnsan gənc yaşlarında sevmək istəyir. Bəs qadın neçə yaşlarından sonra sevmək istəyir? Bilirsiniz, insan elə ömrün sonuna kimi... Birində sevmək var, birində sevilmək, ha? Mən... Çox gec anlamışam ki, sevilmək sevməkdən gözəldir. Əsas odur ki, seviləsən. Seviləsən əsas. Bəli, bəli. Yəni, sevilmək daha gözəldir. Hansı sizdə çox olur? Belə mən biraz müdaxilə edeyim. Məncə kimisi sevilmək. Sevilmək çoxdur. Sevilirəm, əlbəttə. Sevilirəm. Ailəmdə sevilirəm. Xalqım məni sevir. Xalqım həmişə sevə-sevə dinləyir məni. Yəni, bugün bunları... Yəqin ki, bu təbiidir. Mən bütün bunlara təbii baxıram. Çünki biz ictimai adamıq. Nə dedi sən, Aygün? De, Aygün, de. O eşitcəydi sırası. Ne dedi? Gizli sevənləri hətta çoxdur. O çoxdur, laf çoxdur. O qadın nə qadındır ki, onu gizli sevən yoxdur. Əlbəttə ki. Onun gözəlliyi başına bəli olur. Əlbəttə ki, suallara. İllər ötdükcə daha da gözəlləşdiyinizin fərqindəsiniz. Bunun siri nədir? Doğrudan elə də. Çox təşəkkür edirəm, dostlar. Çox hamınıza minnətdaram. Bunu həmişə mənə yansıdırsınız, həmişə deyirsiniz və bunları eşitdikcə insan daha da gözəlləşir. Əlbəttə ki, bunun sirri daxildəki olan səmimiyyətdir. Bunun sirri daxildə olan işıqdır ki, illərdən keçdikcə o işıq insanın üzünə yansıyır. Fikir vermişsinizmi? Bəzi insanlar var ki, yaşlandıqca çirkinləşirlər. Bəzi insanlar da var ki, yaşlandıqca gözəlləşirlər. Fərqi deyil ki, o yoxdur ki, o etalon olsun, nə bilim, alendolon olsun, yox. O insanın, məsələn, laf elə kişiləri deyək də, o nuraniləşir, işıqlaşır, pir olur, pirləşir. Bax, bu elə qadına da, kişiyə də aiddir. Bu nədəndir ki, sənin daxilində o qədər işıq var ki, yaşlandıqca o üzünə əks edir. Alın yazısı yoxsa ağıllı seçim? Mən ümumiyyətlə həmişə optimist adamam. Əlbəttə ki, seçimlər insanları yaşadığı situasiyalara gətirib çıxardır. Alın yazısı elə sənin öz xarakterindir və sənin öz seçimlərindir. Hər bir insan seçimini yaşayır. Tələbələrinizin içində məşhurlardan kimlər var? Tələbələrim çoxdur. Mən artıq 22 ildir ki, konservatoriyada dərs deyirəm. Tələbələrimdən olubdur. Ayşən Mehdiyeva olub, Arzu Əliyeva, Mirələm mənim sinfimdə oxuyub, təhsil alıbdır. Sonra çoxdur tələbələr. Mən bugün məşhur olmayanları da buradan salamlayıram, mənim tələbələrimi. Hansı ki, onlar bugün müəllim kimi fəaliyyət göstərirlər. Elə ötən il, bax, Yusif bitirdi mənim sinfimi. Çox gözəl, çox ümid verici tələbədir. Yəni, tələbələrimiz qoy həmişə fəaliyyətdə olsunlar, qoy həmişə bizi sevindirsinlər uğurları ilə. Sonuncu sualı mən sizə verməyəcəm. İstəyirəm ki, hər gün özünüz özünüzə verdiyiniz sualı
burada hamının qarşısında yenə də özünüzə ünvanlayasınız? Bu çox çətin və maraqlı sual oldu, Batur. Deyim mən. Bax, bunu deyir hər gün. Sən necə də gözəlsən. Bax, buna baxın öz-özünə deyir. Həqiqətən də çox gözəlsiz. Həyat, çox sağ olun. Canlarım mənim. O Gülənağın mahnısında deyilən kimi, mən bu dünyanı elə belə yaşadım. Yox, elə belə yaşamadım. Çünki həyat... Nə qədər çətin olsa da gözəldir. Həyat yaşamağa dəyər, hər səhər. Bütöv olmadı, Göstan. Təbii ki, təbii ki. Bir tərəfdə gözəllik, gözəl, şan, şöhrət, sevgi, bir tərəfdə isə boşluq oldu. Bəli, boşluq, tənhalıq. Bilirsiniz, Allah insana hər şeyi vermir. Birini alır, birini... Bəli, bəli. Bir şeyləri qazandığın zaman görürsən ki, artıq qurbanların elə hazır imiş sən demə, onları qurban vermişsən, yəni bu illərin içində, amma... Hər şeyə rəğmən həyat gözəldir. Aydındır.